Abşeron rayon polis idarəsi və Saray polis bölməsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı həyata keçirilən növbəti əməliyyat zamanı 1993-cü il təvəllüdlü Elçin Əlizadə saxlanılıb. Onun üzərindən və avtomobilindən 3 kiloqramdan artıq narkotik vasitə heroin və psixotrop maddə metamfetamin aşkarlanaraq götürülüb. O, narkotik vasitələri satış məqsədi ilə sosial şəbəkələrdə tanış olduğu şəxsiyyəti araşdırılan İran vətəndaşından əldə etdiyini bildirib. İnstagramda İran vətəndaşına tanış olmuşam, 3 kilo yaxın verdiyi narkotik vasitəni dediyi müəyyən yerə qoyacaqdım, pulunu da alır qarşıdan. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə Elçin Əlizadə barəsində həbs qətimkan tədbiri seçilib.